Bugündən kompensasiyası 500 manatdan yuxarı olan vətəndaşlar poçt filiallarına yaxınlaşaraq onlar üçün hesablanan məbləği qeyri-nağd formada, yəni kart vasitəsilə alıb nağdlaşdıra bilərlər. Azərpoçtun Respublika üzrə 77 şöbəsində, o cümlədən Gəncədəki filialda proses həyata keçirilir. Kredit dollardan olan və 500 manatdan artıq olan vətəndaşlar bugündən başlayaraq Gəncə Poçt filialına yaxınlaşaraq kart vasitəsindən öz kompensasiyalarını əldə etmək hüququ qazanıblar. Xatırladaq ki, kart vasitəsindən verilən kompensasiyalar bir il müddətinə keçərlidir. Azərpoçt tərəfindən 43.350 nəfər 500 manatdan aşağı kompensasiyası olan vətəndaşa 11.347.668 manat vəsait nağdı formada ödənilib. 45 minə yaxın vətəndaşın kompensasiyası isə 500 manatdan yuxarı olduğuna görə onların ödənişləri kart vasitəsilə həyata keçirilir. İndiyə qədər 2605 vətəndaşa 681 min manata qədər pul ödənmişdir ki, bu ödənişlər indi də davam etməkdədir. Qaldı plastik kartlar vasitəsilə ödənişlər bugünkü gündən başlamışdır. Bu da hər bir vətəndaşa, yəni 3000-ə qədər kartdır ki, bu vətəndaşlara təqdim olunacaq. Onlar da istənilən Azərpoçtun bankomatlarından və yaxud da ki, burada biz elan yapışdırmışıq ki, onlar hansı bankomatlardan gedib bu pullarını nəqdləşdirib ala bilərlər. Ümumilikdə Azərpoçt tərəfindən problemli kreditlərin ödənilməsi ilə bağlı göstərilən xidmətlər pulsuz həyata keçirilir. 2500 dollar kredit götürmüşdük, həmin zaman devalvasiyaya düşdü. Mən demək istəyirəm, Azərbaycan Respublikası Prezidentimizə minnətdarlığımı bildirirəm, artıq ödədiyimiz vəsaitlarımızı bizə qaytardı. 1600 dollar götürdüm, hamısını ödədim, sonra başçı tərəfindən verilmiş əmrə görə bizim əlavə verdiyimiz pullar geri qaytarıldı. İndi gəlmişəm o pulu götürməyə. Maliyyə bazarlarına Nəzarət Palatası tərəfindən təqdim olunan siyahıya əsasən, Azərpoçt MMC-nin icra edəcəyi əməliyyatlar ümumilikdə 121 minə yaxın şəxsə şamil olunacaq. Xaliq Qurbanlı, Emin Məmmədzadə, Gəncə.